Allah bizə nəsib eləsin. Son anlarda tövbə deyə eləyə bilək. Əstəğfirullah deyib dünyamızı dəyişə bilək. Bu halı o o arzu edirəm özümüzə və sizə, hamımıza. Tövbə ilə dünyadan köçmək yaradılmışdır ki. Çünki dil hər də danışa bilmir bəzən, hələ bilməli istədiyini danış. Yuxu görürsə hərdən yuxuda bir hadisə olur, danışmaq istəyirsən, ikimizə qışqırmaqsan, qışqıra bilmirsən, qaçmaq istəsən qaça bilmirsən. Yuxuda hərdən belə hal olur. Söz demiksən deyə bilmirsən. Görsən biri yıxılır, istəsən qışqırasan ki, ha gedim ona ki, ged, deyə bilmirsən. Can üstündə olanda bax insan dili elə olacaq. İstədiyini deyə bilmir, istədiy hərəkət eləyə bilmir. Ha üstü istənin insanlar görsən əlin qaldırır deyir, şükür olsun Allah'a. Əstəğfirullah dünyasındadır. Tövbə alındı. Neyniyək tövbə eləyə bilək son anlarda? Neyniyək? Bir hal deyim, bu halınız olsa bu günlərdə son gününüzdə tövbə edə biləcəksiniz inşallah. Ümid edirəm. Onadı Hazret Peyğəmbərdən hədis var. Buyurur ki: "Əla innal mu'min ya'mal beynama khafatinə." Mömin insanın, inanclı bir insanın 2 dənə qorxduğu hal var. Nədir o? Bax bu 2 səbəb olur ki, sonda tövbə edərsən inşallah. Nədir o? Bir beynə əcəlin qəd məzallayətriməllah saniyü fi. Biri keçmişə nisbətdir. Keçmişinə görə biraz qorxur. Bəzi günahlar edib qorxur. Görsən Allah mənə necə davranacaq? Məllah saniyü fi. Niyəcək? Keçmiş qorxusu üstə gəl gələcəyi qorxusu və beynə əcənin qatbaqiyə layədirə məllah qazın fi gələcəyi görürsən Allah nə edəcəm haqq yolda qalacağam yoxsa çıxacağam rabbena allah tuziq qulubana ba'da ishedaytana allah bu düz yoldaşı gedirəm la tuziq çıxartma məni çıxart da məni, məni. məni bu yoldan gələcəyi narahat keçmişəm narahat bu iki narahat hal insanda hərdən olub olarsa demirəm bütün gün elmişə bu haldan yaşayəsən amma hərdən oturasan gecənin bir aləmi tək və tənha bu iki haldan narahat olasan bu iki hal səbəb olar ki inşallah tövbə ilə bu dünyadan köçərsən çünki narahatsansan Allah bu hala qiymət verir narahatsansan bir vaxt nəyə məla yox narahatsan inşallah tövbə eləməsən nəsib olar